Al zımba kosun kalemem. Al üç aşağı. Bu şu buraya. Al bir sal aşağı. Sen al üç aşağı. Sen saçın başına sen buraya. Üç aşağı. Sosial şəbəkələrdə yayılan videoda dövlət yol polisi əməkdaşı vətəndaşı məcburi qaydada avtomobilindən zorla düşürmək istəyir və digər polis əməkdaşına isə onun avtomobilinə əyləşməsini deyir. Həmin sözü gedən videonu təqdim edirik. Nə qədər maşınlar? Hadi çəkil gələrək. Əl zımba qoşun qələmə. Əl aşağı. Düş bura. Əl bir sal aşağı. Sən əl üç aşağı. Saçın başına kənara. Düş aşağı. Saçın kənara. Verəm düş aşağı. Saçın kənara. Şəbə otur orada. Aç otur orada. Kimden maşın otura? Yerim oturacak görürsen de otur oraya. Aç otur oraya. Aç otur oraya. Otur orada. Elini çek maşından. Otur orada şefi. Otur orada. Ya atma ben maşıma. Söz söyle hele. Polis takdir edilir. Öyle çok. Elini çek oradan. Zorluk zorluk çırgılma. Zorlaşçılık olabilirsin. Polise ben tabi olmuşum. Polis gelemiyor. Olasın. Ayrı çek maşından. Maşından düş aşağı. Düşmürüm. Benim ben maçım oldu düşmürüm. Sen ben en maçımı kenara çekil. En maçımı kenara çekil. Sen ben maçını kenara çekil. Sen maçını kenara çekil. Sen kimse mi atardın beni? Bilemiyorum. Bilemezsin. Yok. Lazım olan yerde eliyorum. Çekil yakışı ediyor. Sen eten terdim edersin. Ben elemiyorum. Elemişsin. Bari. Polisin kanunu polis, sen polisin kanunu, özü təqdim eləməm sən. Polis hakkında kanunun 13. maddə, 3. maddə pozmuşsan. Eləməm sən. Eləmişəm. Birinci, ikinci polis hakkında 42. maddəsinin birinci kanunu tələb eləməm sən. Eləmişəm, eləmişəm. Heç eləməm sən. Heç eləməm sən. Mən protest gəlirdim, birinci sən protest yapmışsın. Birinci sən protest yapmışsın. Sən birinci protest yapmışsın. Sərnişini düşürdünüz. Və mən sizə bildirdim ki, burada maşını qoymayın. Bagajını açdınız, getdiniz, oturdunuz parkda.